Heç bilirsiniz atazı necə bastırıblar? Da, da. Ay, ay kişinə düşmüşdü qəmrə, qoyu vurdular kişini bastırmağa. Hə, elə hörməti var idi da. Həm ondan təriyyənlərə bax, bax, qürüyəsizdər, tanmazlar. Yaz nayuda, mamada, yaz nayuda papamızı niyə qoymurdular da bastırmağa da? Hə. Maraqlandım, hə. Bu Şəmsəddin dayıya papağın 500 manat borcu var imiş, ona görə qoymurmuş o qəmrə. Ay, bura bax, hey. Sən o Surquta gedəndə Şəmsəddində 500 manat alıb, sən bilet almadı atan, bilet pulu döyüldü o, ha? Ha? Gəlib çıxmışsan da, da, lap yaxşı. Bax, konfet gətirməm, sən gətirmə. Belə kolbasa da almamışsan, cəhənnəmə gül. Ay, get, pulu ver, borcunu ver də kişi. Verərəm də qaçır kişi. Lan verərəm, lan verərəm. Düzdür də. Gedib bu yalandan insanla araq içib ağlamaqdansa, apar papan, borcunu ver də. Yeri pırı qayala, yeri pırı qay. Sarafsız. Kər oğullanlar sizsiz, gedib belə atağızın yasını saxlamaqdan, gələnləri qarşılamaqdan, utanmaz utanmaz burada iki qardaş torpaq davası eləyirsiniz, hə? Mən sizə südümü halal eləmərəm.